Doğru Xəbər Azərbaycan kanalı noyabrın 17-sinə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədovanın sözlərinə görə, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişən buludlu olacağı, arabir tutulacağı, gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə və səhər duman olacaq. Gün ərzində güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-12, gündüz 13-16 dərəcə isti, atmosfer təzyiqi isə 764 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da gündüz saatlarında arabir yağış yağacaq. Havanın temperaturu 14-16 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çağacağı, dolu düşəcəyi, dağlıq ərazilərə isə qar yağacağı bildirilir. Axşama doğru yağıntılar kəsiləcək. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 7-11, gündüz 14-19 dərəcə isti olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi qeyri-sabit hava şəraitində vətəndaşları təhlükəsizlik qaydalarına əməl etməyə çağırır. Biz isə istənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.